Hər vaxtınız xeyir, kanalımıza xoş gəldiniz. Bugün kanalımızda miksersiz, asan üsulla bir stəkan manlıdan çox dadlı, yumşaq keks hazırlayacağım. Keksi hazırlamaq üçün 3 ədəd yumurta götürmüşəm. Üzərinə 1 stəkan şəkər əlavə edib çırpıcı ilə qarışdırıram. Çox çalmağa ehtiyac yoxdur. Yumurtalı qarışımın üzərinə 1 stəkan manna əlavə edirəm. 1 stəkan süd. Yarım stəkan da qarğıdalı yağı, duru yağ əlavə edirəm. Çırpıcı ilə qarışdırıram ki, ərzaqlar həll olsun. Bir stəkan yarım unu əvvəlcədən ələkdən keçirmişəm. Unu əlavə etdikdən sonra üzərinə 1 paket vanil, 1 paket qabartma tozu əlavə edib yenidən çırpıcı ilə qarışdırıram. Un az olarsa 1-2 xörək qaşığı artırmaq olar. Hazır xəmir bu cür olmalıdır. Üzərini örtüb təxminən yarım saat saxlayıram. Əvvəlcədən bu cür saxladıqda sonradan keks daha yaxşı qabarır. Artıq gördüyünüz kimi pişirməyə hazırdır. Listin içərisinə pişirmə kağızı yerləşdirib üzərindən halqa yerləşdirmişəm. Diametri 26 cm olan halqanın içərisinə hazır xəmir əlavə edirəm. 200 dərəcəlik sobada qoyuram pişməyə. Üzəri qızaranda sobadan çıxardıram. Artıq gördüyünüz kimi manlı keksi hazırdır. Çox gözəl qabarıb, içərisi tam pişibdir. İndi sizə kəsib göstərəcəm. Həqiqətən də mükəmməl alınıbdır. Dadına söz ola bilməz, hazırlamağa dəyər. Hər kəsə bu üsulu mütləq sınamağı tövsiyə edirəm. Videolarımızın davamlı olmasını istəyirsinizsə kanalımıza abunə olmağı, videoları izləyərkən bəyənməyi unutmayın.